Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Gördüyünüz bağlama bu vəziyyətdədir. Yaxşı qadlaşdırırlar. Bəli, bu bizim malımız. Bu nədir? M8C TV boxudur. M8C TV qutu, Android qutu. Yəni bunun iş prinsipi necədir? Evdə istənilən televizoru ağıllı televizora çevirə bilməkdən ötəri. Bu sanki bir Android planşetdir ki, ekranı yoxdur. Ekran əvəzdə televizordan istifadə olunur. Bu bizim əsas avadanlıq. Bunun kamerası budur. Bəli, bu kameradır. M8C. Sizin də bir yerdə baxaq görək, doğrudan da bunun da aşağısı hissəsində Made in Çin sözü yazılıb ya yox. Çünki saytda mən bunu belə görmüşdüm. Bəli. Gördüyünüz kimi burada da ən aşağı yazıda yazılıb. Aksesuarlara keçək, sonra iş prinsipi ilə tanış olarak. Qidalandırıcı adaptör. Bu pultdur ki, idarə etmə pultu. Bu isə HDMI kabeldir ki, bununla televizoru birləşdirmək üçün və bir də təlimat kitabçasıdır. Burada da qeyd olunub. Bu nədir? Bu sanki, yenə xatırladıram, sanki bir planşetdir. Android platformalı planşetdir. Ekranı yoxdur. Onun hissədə kamera vardır ki, vertikal istiqamətdə əymək mümkündür. Və qarşısı çox güman ki, işləyəndə işıq olsa yanar. Böyür tərəfləri boşdur. Burada isə bir ədəd kart yeri vardır. Arxa hissəsində isə əsas 2 ədəd USB keçəcək. 1 ədəd HDMI kabel. Bir dənə şəbəkə kabelinin qoşulması üçün yer. Bir dənə audio, video kabel, köhnə televizorlara da qoşa bilməkdən ötəri. Optikal hələ ki bağlıdır, istifadə olunanda çox güman ki açılır. Burada elektrik mənbəyi, Wi-Fi daxilində Wi-Fi var və bunun RAM-ı, 2 GB RAM-ı vardır. Və özünün yaddaşı üzərində qeyd olunduğu kimi bir də nəzərdən getirək. Sekiz gigabayt da özünün yaddaşı. Səhhətimlə əlaqədar şərhim yaxşı olmadığına görə üzr hesab edin. Sağ olun, Allah'ım anında.